9 noyabr milli kimliyimizi özündə birləşdirən bayrağımızın günüdür. Türk hürriyyəti, İslam mədəniyyəti və müasirlik rəmzi olan dövlət rəmzimiz keşməkeşli yollar keçib. Qadağalar dönəmində belə minlərlə vətəndaşımız bu üç rəngli hilal altında birləşib. Mütərəqqi ideyaları özündə birləşdirən dövlət rəmzimiz xalqımızın milli mövcudluq nişanəsidir. Şanlı Azərbaycan bayrağı bugün ölkəmizin hər bir güşəsində məğrurcasına dalğalanır. Müstəqilliyimizin simvolu, üç rəngli Azərbaycan bayrağı. Bayraq sıradan bir materiya deyil. Bayrağa münasibət xalqın keçmişinə münasibətinə, özünə, milli mənliyinə, kimliyinə münasibəti özündə ehtiva eləyir. Bayraq qaldırılırsa, bu Azərbaycan adına, dövlət adına, millət adına qaldırılır. Ona görə də bayraq sadəcə bir maddiyyət nümunəsi deyil, onun mənəvi yükü, təbii ki, çox ağırdır. Bayraq elə bir rəmzdir ki, o Azərbaycanlının kimliyini göstərir. Elə bil ki, bir keçmişdə pasport deyirik, indi şəxsiyyət vəsiyyəsi deyirik. Çünki hər bir Azərbaycanlı orada özünü görür. Hələ Cümhuriyyət qurulmazdan əvvəl Azərbaycan bayrağının forması və hansı rəngləri özündə ehtiva etməsi düşünülmüşdü. Amma Cümhuriyyət qurulandan sonra qəbul edilən dövlət bayrağı qırmızı materiyada üzərində ağ rəngli hilal və ulduz yer alırdı. Cümhuriyyətin elan olunmasında və Cümhuriyyətin qorunmasında Osmanlıların müstəsna xidməti oldu. O nədə biz ilk bayrağımızı, yəni noyabrın 9-una qədər olan bayrağımız ki, iyunun 27-sinə qəbulləmişdik, bu bayraq sırf Osmanlı bayrağına oxşar idi. Çox çəkmədi ki, hökumətin qarşısında tale yüklü məsələlər olduğu halda bayrağın yenilənməsinə ehtiyac duyuldu. Çünki Azərbaycan Xalq Cümhuriyyətinə Türk intriqasından yaranan qurum kimi baxırdılar. Belə çətin situasiyada gənc cümhuriyyət özünün suveren, istiqlalçı mövqeyini bəyan etməli idi. Noyabrın 9-unda qəbul edilmiş bayraq artıq Azərbaycan siyasi kimliyini özündə təcəssüm etdirirdi. Dini mənsubiyyəti və Azərbaycan Cümhuriyyətinin hədəfini görürük, tərəqqi hədəfinin. Yəni, mavi rəng milli kimlikdirsə, İslamı yəni yaşıl rəng ehtiva eləyirsə, qırmızı rəng isə burada bir modern dövlətçiliyi, tərəqqini özündə hədəf sayan bir rəng idi. 1918-ci il dekabrın 7-sində Şərqin ilk demokratik respublikasının, Azərbaycan Xalq Cümhuriyyəti Parlamentinin açılışı olur. Bu zaman dövlətçilik varlığının ifadəsi olan üç rəngli bayrağımız parlamentin binası üzərində ucaldılır. Onda belə Bakı şəhərinin general qubernatoru, ingilis generalı, o elə bir ki, qərar verirdi ki, bayrağın neçə saat asılı qala bilər. 1919-cu ilin avqustun ortalarında ingilislər bu ərazidən gedəndən sonra biz rahat şəkildə o üçrəngli bayrağımızı parlamentin binası üzərində rahat qaldıra bilmişik. Milli mədəniyyət və şüuru daşıyan elementləri aradan qaldırmaq üçün hər yola əl atıldı. Azərbaycan xalqı kimi bayrağı da çətin mübarizələr yolu qət etdi. Keşməkeşli yollar keçən dövlət rəmzini zamanla bağlı sandıqlarda saxlasalar da, hafizələrdən silməyi bacarmadılar. O bayrağı təkcə Azərbaycan siyasi mühacirəti xaricdə yaşatmadı, qorumadı, onun ideyaları uğrunda təkcə mübarizə aparmaqla kifayətlənmədi. Eyni zamanda Azərbaycanın yəni şimalında artıq mövcud olan Sovet hakimiyyəti dönəmində də bu bayrağı əziz bir belə deyək də cümhuriyyətin mirası kimi əzizləyib, saxlayıb, o qorxu, repressiyalar dönəmində saxlayan bizim çox aydınlarımız olmuşdur.
Təsadüfü deyil ki, Sovet hakimiyyəti dövründə də bütün təqib və təzikləri göz önünə alan cəsur həmvətənlərimiz oldu. 1956-cı il mayın 28-də Azərbaycan Xalq Cümhuriyyətinin yaradılışını məxsus olaraq qeyd edilən Cahid Hilaloğlu elə məhz bu yerdə, bu məkanda, yəni Qız Qalasının başı üzərinə üç rəngli bayrağımızı sancmışdı. O 70 il ərzində o bayraq büdrədi də, qadağalara da məruz qaldı, hətta heç onunla bağlı danışmaq da olmazdı. Amma 70 ildən sonra o bayraq yenidən zuhur etdi. Nə üçün? Çünki insanların düşüncələrində, tarix kitablarımızda, arxiv sənədlərimizdə o bayraq var idi. Məhz Azərbaycan dövlətçiliyinə, suverenliyinə sadiq şəxslər sayəsində mütərəqqi ideyalar ölmədi. Əli bəy Hüseynzadənin müəllifi olduğu üç rəngli bayraq bugün həm də qələbəmizin daşıyıcısıdır. O bayrağı gördükcə biz qələbəni görürük, uğuru görürük, həm də xalqımızın özünü görürük. Xalq dəmir yumruğa çevrilə bildi və illərlə arzusunda olduğunu etdi. O bayraq bizim düşüncəmizdə qələbə deməkdir. Şuşanın azad olunması deməkdir, Füzulinin azad olunması deməkdir, Cəbrayilin, Laçının, Kəlbəcərə. Artıq bizim düşüncəmizdə, harada əlimizdə bayraq varsa, o bizim qələbəmizdir, bizim uğurumuzdur. Antiterror əməliyyatından sonra qaldırılan bayraqlar isə Sovet hakimiyyətindən sonra ilk dəfə idi ki, o ərazilərdə dalğalanırdı. Ona görə bugün Azərbaycan bayrağının o ərazilərdə qaldırılması vətənpərvər nəslin tarixi şuurunun formalaşmasında çox önəmli rol oynayır.